Vətən müharibəsində qəhrəmancasına şəhid olan igid oğullarımızdan biri də Gizir Ramil Musayevdir. 2016-cı il aprel döyüşlərində də iştirak edib. İkinci Qarabağ savaşında doğmalarına qayıdacam deyən vətən oğlu oktyabrın 4-də Cəbrayıl istiqamətində gedən döyüşlərdən sonra dediyi kimi qayıtdı, amma şəhidlik zirvəsində. Əməkdaşlarımızın hazırladığı bu sujet isə həm də qəhrəman oğul böyüdən atadan bir xatirə kimi qaldı. Döyüşlərdən 2-3 dəfə zəng elədi, bizi ilə danışdı. Ancaq onu dedi ki, qayıdacam. Qayıtdı Ramil Musayev. Amma 44 günlük zəfər döyüşlərində canını vətən üçün fəda edərək. Vətənə, torpağa bağlı olan qəhrəmanımız həyat yolunu hərbidən saldığından fərəh hissi keçirirdi. Təlimləri çox olurdu, dərsləri çox olurdu. Yəni bir yerdə bir olmurduq çox vaxtı. Ramil çox məsuliyyətli idi, işin sevən idi, vətəni sevirdi. Ramil işdən heç nə danışan deyildi, heç bir söz demirdi. Yəni, harada oldu, harada hərbi xidmətdədir, hara təlimə gedir, neçə günlük gedəcək. Heç bir məlumat vermirdi iş barəsində. Xüsusi təyinatlı qüvvələrdə xidmət edən Gizir Ramil Musayev 2016-cı ilin aprel döyüşlərinin də fəal iştirakçılarından olub. Vətən müharibəsinin ilk günlərindən müxtəlif istiqamətlərdə döyüş yolu keçən Gizir Ramil Musayev oktyabrın 4-də Cəbrayıl rayonu istiqamətində gedən döyüşlərdə şəhidlik zirvəsinə ucalıb. Çox arzular var idi. Oğlu dünyaya gələcək, onu da məndən muştuluq kimi istədi ki, mama anca bilmədi nəyə olacaq, mama övladım olacaq, dedim lap yaxşı, sən də nənə olasan, dedim Allah, Allah axıra qədər nəsib eləsin bizə. Ancaq görmədi bunu. Yenə fəxrimdir. Yenə övladı dünyaya gəlsin, övladı ilə fəxr eləyəcəm. Yataqda olan məğrur və qəhrəman ata şəhid oğlu ilə qürur duyur. Şəhidlik zirvəsi, böyük zirvədir. Mən sevinirəm ki, oğlum şəhid oldu. Fəxr edirəm oğlum. Biz də sizin kimi mərd və qürurlu atalarla, Ramil kimi qəhrəman oğullarımızla fəxr edirik. Ruhu şad, məkanı cənnət olsun. Qeyd edək ki, şəhid Gizir Ramil Musayevin atası Aydın Musayev çəkilişdən bir neçə saat sonra dünyasını dəyişib. Rəşad Rəşidov, Tərlan Salahov, İTV Xəbər, İsmayıllı.